Türkiyənin Eskişehir vilayətində biri az yaşlı olmaqla ailənin 3 üzvü bıçaqlanaraq öldürülüb. Anasından xəbər ala bilməyən Beyzanur Kayalp polisə xəbər verib çağırış üzrə gedən hüquq mühafizə orqan əməkdaşları ünvanda 42 yaşlı İlkay Toqqalın, 41 yaşlı arvadı Emel Toqqalın və onların 4 yaşlı oğlu Əli Toqqalın meydini tapıblar. İstintak çərçivəsində ərazidəki 450 müşahidə kamerasındakı görüntülər araşdırılıb. Cinayətin bəlli olduğu gün özünü yerə yıxaraq göz yaşı tökən İlkay Toqqalın keçmiş ortağı, evli 2 uşaq atası 29 yaşlı Mehmet Şərif Boğa şübhəli şəxs qismində saxlanılıb. Onun evindən tapılan qanlı corablardan və ayaqqabılardan götürülən nümunələr Toqqal ailəsinin qanı ilə uyğunluq təşkil edib. Cinayətkar inşaat işçisi geyimi ilə binaya daxil olub. 73 dəqiqə qaldığı evdə qurbanlarını bıçaqlayıb öldürdükdən sonra qanlı üst geyimini İlkay Toqqalın geyimi ilə dəyişərək binadan çıxıb. Şübhəli 3 qohumu ilə birgə tutulub. Cinayətin törədilmə səbəbi isə məlum deyil.